Azərbaycan Vətən Müharibəsinin 12-ci günündədir. Ordumuzun qazandığı qələbələr əhalidə də böyük ruh yüksəliyi yaradır və bu hər addımda hiss olunur. Yeni Müsavatın reportyor qrupu olaraq bu gün də paytaxt Bakıya çıxdıq. Paytaxt Bakı başdan başa Azərbaycan və Türkiyə bayraqlarına bürünüb. Türkiyə yeganə dövlətdir ki, Azərbaycanın yanındadır, prosesə yaxından dəstək verir. İki dost və qardaş ölkənin Dağlıq Qarabağ məsələsində də maraqları üst-üstə düşür. Türkiyə Vətən Müharibəsində həm xalqı, həm mediası ilə, həm də hökumət səviyyəsində Azərbaycanı dəstəkləyir. Ermənilər bu manzarayı görsün, tüm dünya bu manzarayı görsün arkadaşlar. Coşkumuz işlinməsin, bayraqlarımızı havaya kaldırıyoruz arkadaşlar. Buna görə də Azərbaycan xalqı Türkiyəyə öz təşəkkürünü belə ifadə edir. Milli bayrağımızla yanaşı, Türkiyə bayrağını da evinin eyvanından, ofis binalarından, avtomobillərindən asmaqla bildirir. Türkiyə və Azərbaycan gerçəkdən bir millət, iki bayraq sevgisini yaşayan vəziyyətdədir. İki dövlət bir millətik. Kökümüz eyni soydan gəlmişik, qardaşıq. Səbəbi odur. Onların dərdi bizim dərdimiz, bizim dərdimiz onların dərdi. Türkiyənin rolu ondadır ki, bizim tərəfimizdə durur. Bir qardaş kimi necə ki, doğma qardaşın arxanda durur. Türkiyədə bizim qardaş ölkəmiz. İki dövlətin iki qardaşlığı. Bu müharibədə Türkiyənin rolunu necə qiymətləndirirsiniz? Qardaşdan ağırmaq olmazsa necə ola bilər? Türkiyənin Azərbaycan qardaşdır. Həmişə də axıra kimdə qardaş olaraq qalacaq. Səbəbi qardaşımız da olar. Əvvəldə heç bir fərq olmayıb, indi daha da sevgi güclənib. Türkiyə bizim müttəfiqimiz, bizi qoruyan, müharibədən öncə də bizi ruhlandıran, bizi irəliyə atan, bizə köməklik eləyən türk həmişə olub. İndi də var, Allah eləsin, bundan sonra da həmişə olsun. Türkiyə də bizim dövlətimizdir. Qardaş dövlətdir, kökümüz birdir də, müharibədə də dəstəkləyirlər, hər vaxt yanımızdadırlar. Türkiyə bizə yeganə ölkədir ki, dəstək verir. Dəstək verir, biz onunla həmrəy olmalıyıq. Allah türkü qorusun, bizi qorusun. Türklə bizim birliyimizi, aramıza heç kim girməsin, Allah eləsin girməsin, Allah qoysa hər şeydə yaxşı olacaq. Qardaş ölkədir, həmişə qardaş, qardaşın necə yanında olursa, Türkiyədə Azərbaycan yanında. Türkiyə Azərbaycanın qardaş dövlətdir, ona görə. Sağ olsun Türkiyə, var olsun. Qardaş milləti, iki dövlət, bir millət. Bizim mənəvi dəstəyimiz olub da, əzəldən belə. Ona görə Türkiyəni, qismət olsa Pakistanı da bıraq. Canımız bir, qanımız bir, dinimiz bir, dilimiz bir. Əlbəttə ki, bayrağımız deyəndə, yəni biz artıq indi birləşməliyik. Həmişə birləşək. Yəni, bir dövlət olmalıyıq, bir millət olmalıyıq. Artıq bunu eləməliyik.